Hamıya salam, hər birinizi kanalımda və videomda xoş gördüm. Mən Fidan. Bugün artıq kanalımın ikinci videosunu başladıram və bugün bizim universitetin ilk günüdür. Hansı ki mən qeyd etmək istəyirəm ki, Qarabağ Universitetində tədris ili 22 sentyabrdan başladı. Buradan ümumən Qarabağ Universitetinin tələbələrinin ilk tədris gününü təbrik edirəm. Deməli, biz ilk növbədə gedəcəyik Beynəlxalq Dil Mərkəzinə. Bizim praktiki ingilis dil dərsimiz var. Ondan sonra isə yollanacağıq universitetə və universitetdə bizim hansı ki rektorla görüşümüz olacaq. Artıq gəlmişik aksanındayıq. Bugün himnimiz daha ucadan, daha şövqlə bu görüşdə səsləndi. Təşəkkür edirəm buna görə. Bəlkə də sayın çoxluğundan da, amma həqiqətən də ruhu gördüm. Bu günlərə şükürlər olsun ki, himnimizi Qarabağda səsləndirmə imkanımız var. Artıq Bir tarix müəllimi olaraq bu müqəddəs torpaqlarda olmağımız heç də təsadüfi olmadığını daha dərindən anlayıram. Çünki tarixən və əziyyə əziz tələbələrimiz Qarabağ bir çox ziyalılarımızı, alimlərimizi və eyni zamanda pedaqoqları yetişdiribdir. Və bizim bir istər həmkarlarımız, istərsə də siz tələbələrimiz, istərsə də valideynləriniz bu böyük bir məsuliyyətin parçasının hissəsidir. Artıq bir dərsimiz də sonlandı və biz universitetin həyətindəyik. Həyətini göstər. Deməli, ilk ingilis dili kitabımızı aldıq. Kitabxanadan ilk kitabımı da əldə etdim. Universitetin ilk günü, ilk başlayan kimi. İndi isə gedirik yataqxanamıza doğru. Uşaqlar, qəşəng kitab dəftər bazarlıq elədik. Hər zaman olduğu kimi gəlmişik ilk ingilis dil dərsimizə. Bu arada həm eyni qrupdayıq, həm də ingilis dilində də bərabərik. Universitet cümlələri, dərsdən çıxdıq evə gedirik. Növbəti universitet günümüzdə başa çatdı. Evə qaydırıq. Həqiqətən, kitablar götürmüşəm kitabxanadan. Yorucu gün keçirdirik. Ümumən dərslər məncə maraqlı olur, hə? İngilis dili xüsusilə maraqlıdır. Universitet dərsləri də maraqlıdır, yəni. Sadəcə olaraq universitetdə çəkiliş eləyə bilmirəm. Bilirəm, çəkilişlər çox az olur. Çünki çəkməyə heç nə yoxdur, maraqlı heç nə tapmıram.